Yeni doğulanların içində ən çox rast gələn qüsurlar bağırsaq keçməməzliyidir. Qida borusunun atriziyalarıdır. Sonra gəlir diafragmal yırtıqlar. Sonra gəlir nekrotik enterokolit. Nekrotik enterokolit bu, belə deyək də, müasir xəstəlikdir. Çünki vaxtilə bu yeni doğulanlar, vaxtından əvvəl doğulanlar yaşamırdılar, tələf olurdular. Ona görə də nekrotik enterokolit də yox idi. Təqribən 60-cı illərdən bəri başladıb ki, bu vaxtından qabaq doğulanlar uşaq qulluğu yaxşılaşdı, müalicə yaxşılaşdı, aparatlar cürbəcür çıxdı, müasirləşdi və s. Bunlar başladılar sağalmağa. Bu vaxtından əvvəl doğulanlar sağalmağa başlayanda nekrotik enterokolit xəstəliyi də çıxdı ortalığa. Bu vaxtından qabaq doğulanların xəstəliyidir. Ən yüksək ölüm faizi verən xəstəliyidir özü. Ən pis xəstəliyidir. Yeni doğulanların cərrahisi arasında ölüm faizinə görə birinci yerdədir. Orqan və sistemlərin yetişməməyi nəticəsində, immun sistemin yetişməməyi nəticəsində, bağırsağın bariyer funksiyasının yetişməməyi nəticəsində. Normada insan doğulanda bağırsaq sistemi steril olur. Bir neçə saatdan bir neçə günə qədər kolonizasiya deyirlər ona, yəni mikroblarla dolur. Mikrob olmasa insan ölər, yaşaya bilməz. Bizim bağırsağımızda normada mikrob olmalıdır. Bu xəstəliklərdə ki, yəni erkən doğulduqlarına görə öz xüsusiyyətləri var. Bunlardan mikrobların xəstəliyi törətmə qabiliyyəti çoxalır. Bunlar bağırsağın divarına yeriyirlər və orada çürümə prosesi törədirlər. Orada vaxtından qabaq doğulmuşdan qabaq, yəni doğulanda bəzi uşaqlarda asfiksiya olur, boğulma olur, onun əhəmiyyəti var. Hansı mühitdə, hansı şəraitdə doğub, onun əhəmiyyəti var. Yanaşı qüsurlar, məsələn, ürək qüsuru olan uşaqlarda nekrotik enterokolit çox ola bilər. Çünki orada oksigen çatmır. O belə çoxdur, nekrotik enterokolit. Amma yuxarı qruplarda, yəni təxminən südəmər dövrdə, 3 yaşa, 4 yaşa qədər olanda, ən çox rast gələn qüsur qasıq yırtığıdır, xaya hidropsudur, kriptarxizmdir. Bu xəstəliklərdir. Haradasa ildə bir 2-3 nəfər uşaqda öd daşına görə xolistiktomi edirik. İldə 1-2 xəstədə öd yolların kistasına görə əməliyyat edirik. Və təxminən 4-5 xəstədə öd yolların atriziyasına görə əməliyyat edirik. Bu öd yolların atriziyası indiyə qədər həll olmamış problemdir. Çünki öd yolların atriziyası əməliyyatı da mürəkkəbdir, diagnostikası da mürəkkəbdir. Ona görə də bu uşaqlar gərək nə qədər mümkündür erkən əməliyyat olsunlar. Çünki təxminən 2 aydan sonra onları əməliyyat eləməyin elə bir mənası olmur. Qaraciyər iltihablaşır, sirroz olur. Əməliyyat hətta yaxşı nəticədə versə, onlar sirrozdan sonra ya tələf olurlar, ya da transplantasiya getməlidirlər. Ümumiyyətlə, bu xəstələrdən sağalma ehtimalı, yəni öz qaraciyərinin qalma ehtimalı təqribən 16%. Qalan 84% xəstələr əməliyyatın nəticəsi, ya əməliyyatdan dərhal sonra bilirsən ki, öd gəlmədi, yaxud da ki, bir müddət öd gəlir, sonra başlayır kəsilməyə. Bu uşaqlarda sirroz inkişaf edir və bunlar hamısı getməlidirlər transplantasiya. Olur, hər il bizdə 4-5 belə xəstə olur.